Baba bu inspektor. Kardeşler bakın. Baba bu inspektor. Baba şəklinə də baxın, videosuna baxın. Baba bakın, bakın. Bakın. Mənim maşımın qapısını bağlayıb, hasarı məndən alıb. Baba baxa bilərsiniz. Qapılar hamısı bağlı. Baba baxa bilərsiniz. Bağlayıb, hasarı məndən alıb. Mən içəri dəyərli əşyalarım var. Dəyərli əşyalar bax. Dəyərli əşyalarım var. Bağaj açıq qalıb. Bağajda mənim nə qədər bax. Baba baxa bilərsiniz. Hər şey var bağajda. Heç nəyi qoymur götürməyə. Nə də sənədləşdirmir. Mənə deyəcək, at bura çıx get. Sabənə mənim maşımda nəsə itki baş versə, kim buna cavab verdi? Xahiş edirəm, aidiyyəti qurumlar, bunu atacam TikToka baxarsınız, özünüz də şeylər. Səhərsi günü mən burada gəlib maşınımın nə boltuna kimi yazım, mənə təhvil verməlidir. Bakıda benzinə kimi mənə təhvil verməlidir bu. Motorxanada hər bir detala kimi mənə yazıb, qiymətli əşyaları təhvil verməlidir mənə. Mən səhərsi günü gəlib burada maşında çatışmayan bir şey olsa, mən həmin bu inspektoru necə lazımdır verəcəm polisə. Sağ olsun. Gətirib bura qapılar da var, hasar da məndən alır. Onun nə ixtiyar olur məndən hasar alıb qapını bağlamağa? Mən içəridən əşyalarımı da qoymur götürməyə. Baxa bilərsiniz. Baxın, qapılar da bağlayıb, hasar da məndən. Mənim də içəridə baxın. Gör nələrim var. Baxa bilərsiniz. Qoltuq altında mənim 2500 manat pulum var. Ondan sonra arxada bax burada. Burada mənim arxada uşaq üçün aldığım iynə dərman var. Xarab olacaq burada istin altında. Hamısı xahiş edirəm o cəriməsini ödəyər.